Hörmətli müəllimlər, mən Namazov Akademiyanın müəllimi Əskərova Arzu. Bu gün sizə MHM-in nəşir, A deməli, natural ədədlər test 7, 8 və 9-u izah edəcəyəm. Bu tip videolarımızın davam etməsini istəyirsinizsə, kanalımıza abunə olmağı, şərh yazmağı unutmayın. 1-ci sualda deyir ki, natural ədədi a² - 7a + 16 ədədinə böldükdə alınaca biləcək ən böyük qalıq 5 olarsa, a-nın ən kiçik qiymətini tapın a kvadratı - 7a + 16 bizim bölənimizdir. Qalıq əgər 5dirsə, ən böyük qalıq. Deməli onda bölən 6 imiş. Bu zaman a kvadratı - 7a + 16 - 6 = 0. a kvadratı - 7a + 10 = 0-a. Orada da alır ki, a - 2, a - 5 = 0-a. Buradan alırıq ki, a = 2, a = 5. Ən kiçiyi 2dir. 2-ni götürürük. E, sonra baxırıq nəyə Deməli 2-ci sualımıza. 2-ci suala diqqətlə baxın. Bunu əslində seçmə yolu ilə də eləyə bilərsiz, amma məsəl üçün mən a kvadrat üstə gəl b kvadratı görən kimi buna bir də x deyirəm, buna da bir y deyirəm. Amma seçmə ilə də eləmək olar. x kvadratı üstə gəl y kvadratı bərabərdir 226-ya, x - y isə bərabərdir 14-ə. Mən yazıram x - y-nin kvadratı + 2xy bərabərdir 226-ya. Onsuz da bunu açanda bu ifadəni verər. Sonra x - y-ni 14 bilirəm. 196 + 2xy = 226-ya. 2xy = deməli 30-a. xy də bərabərdir 15-ə. Baxın, mən ola bilsin ki, birini 15 götürərəm, birini 1, bir, lakin mənə deyir ən kiçik qiymət. Onda birini 5, digərini 3. Həqiqətən də həmin şərt ödəyir. Baxın, 5-nə 3-ün əkkobu 15dir. Lakin kvadratı olduğuna görə 15-in kvadratı nə qədərdir? 225. 5-nə 3-ün əkkobu 1dir. 1-in də kvadratı sonsuz da 1dir. 225-in üstə 1 gəldiyində 226. Həqiqətən burada da ödəyir. Əkkob 15 olur, həbob da 1 çıxanda 14 eləyir. Deməli ən kiçik qiymət 5 + 3, yəni 8 elədir. Sonra Və axırıncı 3-cü sualımıza. 3-cü sual belədir. Deyir ki, 16a^3 + 2 16^a3a + 2 vurulsun 25^6a + 5 ədədi 58 rəqəminin natural ədədi olarsa a-nı tapın. Yaddaza saxlayın ki, bu tiplərdə əsas məqsəd ədədin sonunun neçə sıfırla bitməsini təyin etməkdir. Bunun üçün bizə 2 vur 5-lər lazımdır. 16-nı yazıram 2^4 deməli 3^4 onun da üstündə 3a + 2 yazıram. 25-i yazıram 5-in kvadratı onun da üstündə 6a + 5 yazıram. İndi baxın, yazsaq 2^12a üstə gəlsin 8 vurulsun 5 üstündə 12a ə, deməli üstə gəlsin 10 yarandır. Lakin mənə lazımdır eyni sayda 2-lər və eyni sayda 5-lər. Bunun üçün 2 üstündə 12a + 8-i vursun 5 üstündə 12a + 8-i yazıram. Kənarda da 5-in kvadratı yazıram. Onsuz da vursam gəlib yenə buna çıxaram. 5-in kvadratı nə qədərdir? 25. 25 nədir? İki rəqəmlidir, düzdür? Bu isə deyir 58 rəqəmlidir. 58 2 rəqəmlə 2 rəqəmini çıxsam yerdə qalır 56 rəqəm. O rəqəmlərdəki sıfırla bitir. Deməli onda 12a + 8-i mən bərabər eləyirəm elə 56-ya. 12a bərabər olur. Deməli 48-ə a da bərabər olur 4-ə. Yəni C variantı. Daha sonra daha sonra 4-cü x və y ardıcıl tək natural ədədlərdir. Cəmini də tapın. x > y-dan. Yaxşı, gəlin tapaq. Necə tapacaq? Deməli, ardıcıl tək natural ədədlərdirsə, məsələn, amma deyir x > y-dan. Birinə x-a yazıram n, y-ə yazıram n+ plus, deməli 2. Naratomi bu qayda ödür. Yəni ardıcıl tək ədədlərin qaydası 2-ci gedir də. Məsələn 1 3 5 7 baxırsınızmı 2-ci gedir. İndi diqqətlə baxın. X-ın yerinə yazsam n, y-nin yerinə yazsam n+2 yerdə nə yaranır? Qalır ki 2n + 2. Diqqətlə baxın. 2n+2. X-y. X-dan da də y-i çıxsa, amma bizə deyir a x y-dan böyükdür. O şərti unutduq. Deməli biz burada gəlin belə edək y-ə n deyək, x-a isə n+2 deyək. Belə deyək, çünki şərtimizdə o deyir axı x + y. Diqqət olmaq lazımdı. Deməli, bunları toplayanda olur 2n + 2. Çıxsaq x-dan y-i çıxsaq, n-dən en n-i çıxsaq, e 0, 2 də qalır. Bura da oldu 2. Aha, bu aydındır. Sonra burada da yenə 2n + 2 və x - y da yenə də bilirik ki, x - y da eləyir sadəcə 2. İndi bizə nə lazımdır? Gəlin diqqətlə bir şeyə baxaq. Məsələn, ardıcıl tək ədədlər də tutaq ki, elimiz olsun məsəl üçün 3. 3 olsa ki, 3 6. 6 8. 8 2 * 3 nəcə eləyir? 6. 6-nın seçicisi 8. 8-dən 2-nin əbobu nə verir bizə? Əlbəttə ki, 8-i verər. Deməli, bizim əkobu daha doğrusu, əkobu oldu nə? 2n + 2. -nə Əla, sürətli aldıq ki, n+2. Baxırsınızmı, nümunə ilə işləyirik. Məsələn, mən e n-ə 3 vermişdim, düzdürmü? E, deməli, 8-lə burada eləyir 8-də 2 versəm, 3 versəm 8 eləyir. 8-lə 2-nin nə abobun nədir? 2. Deməli, burdan da aldım 2. Əla. E, Baxırsınızmı, praktik yolla işləmək bəzən daha çox bizə sərf eləyir. Aha. 2n+2 = 16-ya. Hər tərəfi lap istəyirsiniz 2-yə bölək. n+1 bərabər olacaq. <coughs> deməli 16-ya n də bərabərdir 15-ə. Məndən nə istirir orada? Deyir ki, x + y-nin cəmini tapın. Baxın mən n-i 15 tapmışam. Mən y-a n demişdim. Deməli y-im 15-dir. Onda x-im də olacaq 15 + 2, yəni 17. x + y-i soruşur. Deməli 17 + 15 cavab verir 32. Hardadadır? A variantında. Sonra baxırıq, deməli Nəsancə sualımıza, 5-ci sualımıza. Deyir ki, ədədinin son rəqəmini tapın. Ədədin son rəqəmini necə tapaq? Gəlin belə bir şey eləyəcəm. Yadınıza saxlayın, ədədin son rəqəmini tapmağın qaydası nədir? Bir ədəd e, 4 periyottan bir öz-özünə vuranda onun e, son rəqəmi dəyişir. E, son rəqəmi təkrarlanır. Məsələn, baxın, 2-ni vur 2, vur 2. Görürsüzmü? 16. Yadınıza saxlayın, axırı 6 ilə qutardı. Sonra 2^8-də sonu 6 ilə qutaracaq. Deməli hər 4 periyottan bir təkrarlanma var. Lakin mən belə bir şey eləyəcəm, indi görsün. Deməli 4-ə böləcəm. Baxın, 4-ə böləcəm. 27-ni 4-ə bölsəm qalıq neçə eləyər? Qalıq eləyər deməli <coughs> 3, qalıq 3 eləyər. Qalıq 3 eləsə 27-ni 4-ə böləndə hələ 24, qalıq 3. Aha, bura yazıram qalıq 3. Aha, deməli 7 vur 7 vur 7. Fikir verin. Deməli mən burada 7-nin üstü 3 kimi göstərə bilərəm əslində. Fikirlərik belə deyək də. Deməli qalıq qədər göstərə bilirəm. Əsas da son rəqəmlə işləyirik. Deməli 4-ə böldüm, qalıq 3 oldu. 7 üstü 3 göstərəcəm. 7 üstü deməli ha hə, qalıq 3 də ha 7 üstü 3 üstə gəlsin. Sonra 37-ni 4-ə bölsəm qalıq 1 eləyir. Yazıram 2 üstü 1. Sonra 43-ü 38-ə daha doğrusu 38-i 4-ə bölsəm çünki 4*10+1 də axı qalıq eləyir 2. Bunu da son rəqəm 3 deyilmi? 3 üstü 2. Gəlin indi baxaq. 7-nin kubu səhv etmirəmsə sonu 3-lə bitir. Sonu 3-lə bitir. 3^1 zaten 2 ilə bitir, 3^2 9 ilə bitir və bunları toplasaq 14. Deməli son rəqəm ə, 4 ilə bitəcək. Ona görə də testdə də 5-də cavab olur A variantı. Yəni bir sözlə 4-ə bölmə qaydası ilə getdik. Sonra a natural ədədi 11, 15 və 20-yə bölündükdə alınan qalıqlar uyğun olaraq 4, 8, 13 olarsa, bu şərti ödəyən ən kiçik a ədədini tapın. Baxın diqqətlə. Deməli Burda biz nə eləyəcək? 11-ə böləndə qalıq 4. Sonra 15-ə böləndə qalıq 8. 13-ə böləndə 20-yə böləndə, daha doğrusu, 20-yə böləndə isə qalıq 13-dür. Fikir verin 11 4 fərq 7-dir. 15 8 fərq 7-dir. 20 13 fərq 7-dir. Hamsında fərq 7-dir. Mən nə eləyəcəm? Əkobunu tapacağam. Yəni 11, 15 və 20-nin əkobunu tapacam və burdan həmin o fərqi çıxacam. Fərqimiz nə idi? 7 idi. Ona görə də burda cavab olacaq, deməli <laughs> 6-cı sualda. 653 hesablasaz cavabı görəcəksiniz. Yəni qaydasız budur. Əkobunu tapırıq, o fərqi oradan çıxırıq. Sonra Sonra cavabımız oldu deməli A variantı. Sonra baxırıq 7-ci suala. Bunisələk 7-ci sualımız. Deyər Əkobun kubu AB - Əbobun kubu AB 1720 və Əkob AB - Əbob AB 10 olarsa A * B hasilini tapın. Yenə də mən müxtəsar vurma düsturu görürəm burada. Buna bir x deyaram, buna da y deyaram. Baxın, x kubu minus y kubu bərabərdir 1720. Sonra deyir ki, x minus y isə bərabərdir 10-a. Diqqətlə baxın, gəlin bunu kublara görə açaq. X minus y vurulsun x kvadratı üstə gəlsin y kvadratı deməli üstəgəlsin x y bərabərdir 1720-yə. Əla, bura qədər gəldik. İndi görün nə edəcəm. xy x - y onsuz 10 da 10'dur. Bura 10 yazaram. Bu ilə bu ixtisar gedər. Yerdə qalar 172. İndi gəlin bundan sonrasını davam eləyək. x kvadratı + y kvadratına mən nə yazacam? Yazacağam ki x - y-nin kvadratı, baxın bunu yaratmaq üçün -2xy-dir. Mən də ə, yazıram +2xy bir dənə x y özümüzdə var idi. Aha, o da belə. Bərabərdir 172-yə. İndi diqqətlə baxın. Deməli biz nəyi bilirik? x - y-nin yəni 10 olduğunu bilirik. 100 onun kvadratı 100 eləyir axı. Üstə gəlibsən 3x y, y = 172-yə. Burdan dalırıq da ki, 3xy = 72-yə, xy də bərabərdir 24-ə. Mənə nə istirir? deyir ki a vur b hasilini tapın deyir. Onsuz da əkob abi vurulsun əbob abi bizə nə verirdi? a vur b verirdi. Baxın mən əkob abə x demişəm axı. Baxın əkob ab mən nə demişəm? x demişəm. a vurulsun əbob ab Əbub, ab ab. Məndə buna y demişəm. Əkub, ab ab vurulsa ab ab nə verir mənə? xy. Səhzəndə onlar ab deyirlər. Elə problem yoxdur. Eyni şeydir. a v b mən elə ifadə etmişdim. Ona görə də test 7-də 7-ci olur e variantı. Sonra, yəni e, belə deyək də kub, kvadrat gördünüz. Birincinə səhv nöqtə səhər yaratmalısınız. Sonra 94 və 110 ədədləri ənli bir ədəddə böldür. Birinci ədədin bölünməsi ilə alınan qalıq 10, ikinci ədədin bölünməsi ilə alınan qalıq isə 2-yə bərabərdir, böləni tapım. Deməli qalıq baxın, deyir ki, qalıq 2, nədir? Alınan qalıq ona, ikinci ədəddə isə 2-yə. Mən nə edirəm? Deməli bu o qalıq 10dusa, onda belə eləc. Bu qalığı 10 olmasaydı, deməli bu tam şəkildə bölünərdi. Aha, mən biz siz nə edəcəm burada? Bu qalığı yoxa çıxardacam. 94-dən 10-u çıxsam 84. Deməli 84 yetərli imiş bir şeyi bölmək üçün. Sonra 110-dan da çıxacam 2-ni, eləcək 108. Deməli bunlar yetərli imiş. Onda gəlin bunların əbobunu tapaq. 84-nı 108-in də əbobu səhv etmirəmsə 12 olmalıdır. Deməli həmin ədəd 12-yə bölünür imiş. Həqiqətən də baxın 94-ü 12-yə bölsəz qalıqda 10 alarsınız. 110-u 12-yə bölsəz qalıqda Ə, deməli, 2 alarsınız. Deməli, cavab oldu D variantı. Bu tipləri bucür eləyə bilərsiniz həmişə. Sonra x və y artan sıra ilə verilmiş ardıcıl tək natural ədədlərdir. Onlarsa x y hasilini tapın. Gəlin görək nə eləyəcəyik burada. Diqqətlə baxaq. Artan sıra ilə verilmiş ardıcıl tək natural ədədlərdir. x olsun n, y-yə isə deyək n+ bizə də göstərəm. Aha. Deməli, x-a deyirik ki, Aha, x-a deyirəm n, y-a isə deyirəm ki, n+ ardıcıl təkdir axı, n+2. İndi diqqətlə baxaq. Biz bilirik ki, ardıcıl belə deyək də, ə, cüt ədədlər və yaxud belə deyək, tək ədədlərin əkobu, əkobu. Məsələn, tutaqım ki, 3-ün 3 faktoryalının 5 faktoryalının əkobunu tapırsınız. Əlbəttə ki, hansını götürəcəksiniz? Ə, ən böyüğünü götürəcəksiniz. Yəni əkoblarda ən böyüğünü götürür. Və yuxarıdakı nümunə məsələn 5-nə 7 faktorial götürün. Əlbəttə ki, əkobda böyüğü götürəcəksiniz. Deməli gəlin böyüyü götürək n/2 faktorial. Bəs əbobda nəyi götürəcəksiniz? Əlbəttə ki, kiçiyi. O da eləyir n faktorial. Yaxşı, bu da əla. Sonra ə, indi məxrəcinə nə yarana? Əbob xy əlbəttə ki n faktorial götürərik və bərabər edəyərik 43-ə. Burda diqqətli olun nəyə. Adətən çalışırlar belə deyək də çarpaz vurub 43 faktoriala bərabər eləyib nə salarlar? O da mümkün deyil. Gəlin bu n+2 faktorialı xırdalayaq. n+2 faktorial belə yazaq. Vurulsun n+1 vurulsun n faktorial. Onsuz da faktorialı biz xırdalaya-xırdalaya gedirdik, ta? Üstə gəlsin n faktorial. Deməli, indi mən burda nə edəcəm? Mən burda belə yazıram n^ faktorial. N faktorialı ortaq vuruq kimi çıxartsam, yerdə nə qalır? n/2 * (n+1) + 1. Yəni bir n faktorialı çıxartdım axı. Bölək n faktorial = 43-ə. Baxın, n faktorialı getdi. Yerdə nə qalır? Yerdə qalır ki, (n+2) * (n+1) səgəlsin 1 = 43-ə. n/2 vurulsun n+1 = 42-yə. kvadrat tənliyə getməyə ehtiyac yoxdur. Keçişmə ilə eləyə bilərik bunu. Versəz, Deməli, Məni, n-ə 5 versəsə qiymət ödənar. Deməli nimiz oldu 5. Məndə nəyisə x y hasilini tapın. Baxın mən x-a n demişdim. Yəni 5 olur. Digəri də olur 5/2, yəni 7. xy hasilini nə verir bizə? 5 vur 7 7 cavab eləyir. Nə qədər? 35. Cavab hansı oldu? Burda E variantı. 9-da E variantı. Sonra keçəyin digər sualımıza, 10-cu suala. Deyir, qalıqlı bölmə mənasında natural ədədi 6-ya böləndə qalıqda alınırsa, a tam ədədinin ala biləcəyi qiymətlərin sayını tapın. Gəlin diqqətlə baxaq nəyə. Baxın, deyir qalıqlı bölmədə 6-ya bölündükdə qalıqda bu alınırsa, 6-ya bölünürsə, qalıqda bu. Deməli a kvadratı səgəlsin 9a səgəlsin 20. Əgər 6-ya bölürüksə, bizim qalığımız mütləq 6-dan nədir? kiçikdir. Sonra indi gəlisin, a kvadratı səgəlsin 9a 6-nı bu tərəfə keçirsək 20-dan 6 çıxsaq 14 kiçikdir, 0 alırıq. Gəlin vuruqları ayıraq. O hansı ədəddir vuranda 14, toplayanda 7? a/2 ilə a/7-dir və kiçit 0 qoyuruq. Gəlin indi 0-a çevirən qiymətləri qeyd edək. -2 və -7-ni qeyd edəcəyik. İndi gəlin bu aralıqdan qiymət verək. Məsələn -5 versək, -5 versək burada alınır mənfi, burada olur müsbət, buranda mənfi. E, sonra Bu gün isə mən burada -2-ni, -5-in yerini səhv yazmışam. -7 burada olmalıdı. -2 də burada olmalıdı. <coughs> Üzr istəyin, biraz xəstəyəm, səsim dərbəcənəbələr. Deməli, mənfi 7-dən bu yana bir qiymət versək, mənfi ə, deməli verək -8, mənfi, mənfi alırıq, mənfi burada olur, müsbət. Bu aralıqdan qiymət versək, mənfi 3 versək, alırıq mənfi, burdan da versək müsbət. Bizə də lazımdır mənfi olan -7 ilə -2 aralığı. Yaxşı, amma biz diqqətli olmalıyıq, axı qalıqdan danışırıq. Bu şərti ə, yəqin ki, də düşündünüz ki, -7 ilə -2 aralığındakı ədədləri sayaraq bitər. Xeyr, orada diqqətli olmaq lazımdır. Gəlin verək yoxlayaq, ala biləcəyi qiymətlərin sayı. 6 versək, məsələn, burun qiymətlər verməliyik də. Biz a-ya qiymətlər verməliyik. A-nın ala biləcəyi qiymətlər çhəm də belə deyək, qalıqda. Bizim qalığımız axı mənfi deyil. Diqqətli olmaq lazımdır. Gəlin verəy hesablayaq. Məsələn, -6 versək, eləyəcək neçə? 36 - 6 vur 9 neçə eləyir? 54 + 20. Deməli, -6 ödəyir. Həqiqətən də qalığımız müsbətdir. Deməli, -6-nı bir dənə qəşə dəyirə alıram. Sonra -5-i yoxlayıram. 25 - 45 + 20. Deməli, Burda bizə nə oldu? Cavab 45. Ə, qalıq 0-dır. Yo, bizə deyir qalıqların cəmi 6-ya böldə qalıq da bu alınır deyir. Və axı burda qalıq qalmadı. Hələ ki bunu nəzərimizdə saxlayaq. Deməli, bu neçə idi? 5 verəndə idi. Sonra verək mənfi -4. Mənfi -4 versəm 16 - 36 / 20. Yenə də burda da 0 alıram. Sonra -3 versəm bu aralıqdan -3 versəm nə qədərdir? 9 - 27 / 20. Burada da qalığı 2 alıram. Deməli onda bizə cavablar hansı oldu? Bax burada ödədi. He, hə, nəça vermişdim? -3-nə -6.4 də ödədi. O da 2 dənə. Umuvirlərdə baxın, bəzilərində qalığı mənfi aldım, bəzilərində isə qalığı 0 oldu. O, yəni 0 deyə qalığı da yoxdur axı. Ona görə də belə dəyərlər onu götürmədik. Yəni 2 dənə cavab ödədi. Bu tiplərdə diqqətli olun. Yəni həmin aralıqdakı ədədləri tez götürməyin. O qalığı şərti var axı. Qalığı müsbət ədəddir. Rəqəmləri müxtəlif 4 fərqli natural ədədin cəmi 600 olan bu ədədlərin ən böyüyü, ən az ə, ən böyüyü ən böyüyü ən az neçə olar? Baxın, tərsm məsaf nəsə bir şey var. Ən böyüyü ən az, nə bilərəm, ən kiçiyi ən çox. Bu tiplərdən danışırsa, mütləq ədədi ortaqla işləyin. Ədədi orta sizə mühasibə aparmağa kömək eləyəcək. Bu tip misalları harda görmək istəyirsiniz? Dəyanət lisesinin kitabı var. Orda bu tiplərdən çoxdur. Oradan işləyin, ə, praktikanız çox olsun. Deməli 4 dənə ədəd, 600-ü -də bölürəm 4-ə, eləyir 150. Amma mənə müxtəlifdir. Müxtəlif də məsələdir, elə 150, 150 götürərdim. Sadəcə müxtəlifdir. Sadəcə bu 150-lər mənə kömək eləyir ki, mən mühakimə aparım. Ən böyüyü ən asidir. Mən buna 150 deyirəm. Təkcüd heç nə demir, problem yoxdur. Bu birinə 150 deyə bilməyəcəm. Bir vahid alıram, 149 deyirəm. Hə, sonra bu birinə də 150 deyə bilmərəm, axı 150-m var. Heç 149 da deyə bilmərəm, amma yadınızda saxlayın ki, burdan birini almısınız. Yadda saxlayaq. Sonra bu 150-dir. Gəl elə o bir dənəni buna verək, olsun 151. Bu bir dənə almışdığı. Bunu verdi 151. Bəs bu 150-yə nə edəyək? Axı 149-umuz da var, 150-mız da var, 151-imiz də var. Mən düşünürəm ki, onda buna gəlin ikisini alaq, ikisini alaq. Olsun 148. İkisini almışam. Ay indi bu ikini hara verək? Hara verək ki, ən böyüyümüz ən az olsun. Onda Ə məntiqlə düşünsək bura verək. Çünki bu birlərə versə 152 falan olur. Deyir ən böyüyü ən az olsun. Mən düşünürəm ki, o ikini bura verək və bura verək. Hə, bura versək daha yaxşı olar. Bəli. Bura verək, olsun deməli 153. Yəni məntiqlə bu cavab daha çox ödəyirdi. Ə, sonra çünki birini bura vursa versəm 151 olardı. Lapkisini versəm 152 olardı. Axı birini hara verəcəm onda? Yəni bu tipi bucür işləyə bilərsiz. Yəni mühasibəni bucür ədədi ortayla da apara bilərsiniz. Bəlkə də siz başqa cür də gedə bilərsiniz, lakin yolu ədədi ortayla da, yəni ən qısa yol ədədi ortadır. Məsələn mən ədədi orta tapıram, sonra bir-bir başlayıram hərəsinə pay verməyə tapıram oradan. Sonra baxaq Də natural ədədi 8-ə böləndə ən böyük qalıq olarsa a-nın ən böyük qiymətini tapın. Hansı bir natural ədəd 8-ə böləndə ən böyük qalıq 7-dir? Deməli a kvadratı -10a + 31 bərabər eləyirəm 7-yə. Sonra a kvadratı -10a 31-dən də 7 çıxsam nə qədər eləyər? 24. Gəlin Vieta görə vuruqlara ayıraq. O hansı ədədi vuranda müsbət 24, toxtayanda -10? Əlbəttə ki a -6 və -4 yəmiş. Deməli köklərimiz oldu müsbət 6 və müsbət 4. Məndən nə istəyir? A'nın ən böyük qiymətini tapın deyir. Deməli onda burada olacaq cavabımız E <laughs> variantı. 6. Amma ki yenə də yoxlaya bilərsiniz. Yoxlasaz da həqiqətən görəcəksiniz ki, məsələn baxın 6-nın kvadratı 36 - 60 8 yani gəlsin 31 həqiqətən də qalıq şərtini ödəyir. Ona görə də 6-nı rahatlıqla götürə bilərsiniz. Sonra 13-ə baxırıq. A ədədini 8-ə bölməsən alınan natamam qismət 6-dan kiçik. Qalıq isə 4-dən böyükdür. A ədədinin ala biləcəyi ən böyük qiyməti tapın. Ən böyük qiymət deyəndə deməli mən çalışıb ən böyükləri verməliyəm. Deməli A ədədini 8-ə bölürsənsə A bölək 8 N atomum qismət 6-dan kiçik, maksimum 5 verirəm. Qalıq 4-dən böyük. Bir ədədini 8-ə bölürəmsə, maksimum qalıq verimdə. Çünki məndən də maksimumu istəyir axı. 7 verərəm. Və a-n istəyir axı bərabərdir 8 * 5 = 7. O da deyir 47. Yəni B variantı. Sonra Baxaq, deməli 14-cu suala. X və y artan sıra ilə verilmiş ardıcıl natural ədədlərdir. X y cəmini tapın. Yenə də baxaq, müəllimlər. Deməli, burada artan sıra ilə verilmiş ardıcıl natural ədədlərdir. Məsələn, x-a verərəm n y-ə verəram n+1. Ardıcıllıq deyər axı. Baxın, məsələn 3-lə 4-ün əkobudur, amma faktorialını. Siz hansını götürərsiz? Əlbəttə ki, faktorial onun olduğuna görə 4 faktorialı götürəsiz. Deməli onda burada siz götürəcəksiz n+1 faktorialı. Əkob axı böyüyür. Əbobda isə əlbəttə ki, məsələn 3-lə 4-ün tutalım ki, əkobun əbobunu tapmaq istəyirsiniz. 3 faktorialdan 4 faktorialın əlbəttə ki, əbobda kiçiyini götürəcəksiz. Mən də götürürəm n faktorial sonra x-a da m n faktorial deməmişdinizmi olsun n faktorial bərabərdir 17-yə. Çalışın bunu çarpaz vuruq nəselim, eləmeyin, elə şeylər çaşacaqsınız. Ən qəşəngi gələn xırdalayaq. n+1 faktorial xırdalasaq n+1 faktorial vurulsun. Bir vahid azaltsaq n faktorial + n faktorial bölünsün n faktorial. Baxın, n faktorial ortaq vuruq kimi çıxartsam yerdə nə qalır? n + 1 / 1 qalır. Diqqətlə baxırsınızmı? Aha, məxrəcə də n faktorial. Bunlar getdi. Yerdə nə qalır? n + 1 / 1 = 17-yə. Və məndən nə istəyir? n = 15. Məndən istəyir x / y-ni. Mən birinə 15 demişəm. Deməli xim olur 15, ardıcıl olduğuna görə də y-imiz də olur 16. x + y = bərabərdir. 15 + 16 cavab verir 31. Yəni C variantı. Sonra keçək növbəti suallara. Nəsəndə sual indi. 15-ci sualdır. 15-ci sualda diqqətli olaq. Nəyə baxın? K5, 4B7, 5C8. Nəsə görürsüzmü? Baxın 25, fərq 3dür. 4 7 fərq 3-dür, 5 8 fərq 3-dür. Bu tiplərdə necə edirik? Əslində bunu bir aya bərabər olub eləyib, hər tərəfə məsələn, tutaq ki 3 verib, nəsə verib şey eləmək olar, lakin rahat görünür. Baxın, mən əkobunu taparam. Əkob 2, 4 və 5-in əkobunu tapıb, o fərq var, 2 5 3-dür fərq. 4 7 3-dür fərq. Yəni məntiqran onu görmək lazımdır. Bu üçün burdan çıxaram. 2 və 5-in əçovu nəyə bərabərdir? 20-yə. Məndə nə isə? Cəminin deyil, a+b+c-nin cəminin ən kiçik qiymətini tapın. Taparam, problem yoxdur. Deməli, nəsa tapdım? 20. O da 20-dən 3 çıxanda 17. Baxın, bunu bir a-ya bərabər eləyirəm. Yəni 17 imiş bunun hamısının cavabı. O zaman 2a+5-i bərabər eləyirəm 17-yə. 2a bərabər olar 12-yə, a bərabər olar, olar. 6-ya. Burdan a-nı tapdım. Sonra baxıram indi. 4b / 7-ni bərabər elirəm, hə, e, neçə? neçəyə? Nəcə tapmışam mən burdan? E, 17. 17. Aha, 17 tapmışam. Bir dəqiqə nə desə görüm, səhv eləmədim. Burda, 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 burda nə isəf elədim. Hə, burda səhvim var. Deməli Deməli burada mən nə edəcəm? Baxın 2a5 bu bayaq dediyim yolla burada alınmayacaqdı. Gəlin hər tərəfdən 1 e, çıxaq. 1 e, çıxaq, 3 çıxaq, 3 çıxaq hər tərəfdən. Deməli bunu 1a-ya bərabər eləyək və hər tərəfdən 3 çıxaq. Hər tərəfdən 3 çıxsaq 2a a + 5 - 3 çıxsam yerdə nə qalır? 2a + 2. 2-ni çıxartsam a + 1 olar. Bu tiplə davam eləyə bilərik. Onda gəlin o bayaq dediyim əçob qaydasına qayıdaq və orada biz belə eləyəcəyik. 2, 4 və 5-in əçobunu tapıb, amma üstünə ə, deməli üstünə bu dəfə tərsinə eləyəcəm. Üstünə deməli 3 qələcəm deməli ək oldu amma bildiz də nəyə görə çünki o şərtin ödənməsinə görə 2 4 və 5-in ək oldu bunu tapıram lakin üstünə ə, deməli həmin o 3-ü gələcəm. Ə, cavab elədi neçə 23. Həqiqətən də hər birini 23-ə rahatlıqla ə, bərabər eləyə bilərik. Ə, deməli onda alınır ki 2a + 5 = 23. Sadə bu tiplərdə diqqətli olmaq lazımdır. Ə, eləyir nə qədər 18 a bərabər olur 9-a. Sura 4b + 7 = 23-ə, 4b = 16-ya. Burdan da b-miz 4 olur. Baxın, b-miz 4, a-mız 9. Sonra məndən nə istirir? C-ni tapmağa. 5c + 8 = 23-ə, 5c = 15-ə, c də bərabərdir 3-ə. Deməli 3 aldım, 4 aldım, 9 aldım. Və məndən nə istirir? Buların cəmini, a + b + c-nin cəmini deməli 9 və b'miz olur 4, c'miz olur 3. Cavab elədir 16. Yəni 15-də oldu cavabımız b variantı. Sonra keçəyin deməli 16-nı elədikmi? a 15 elədir. İndi 16-ya baxıram. Natural ədədi 16 minus 4a minus a kvadrat ədədinə böldükdə qalıqda 4 alınırsa, a parametrini ala biləcəyi tam qiymətlərin cəmini tapın. Deməli, 4 ö, böldükdə natural ədədinə böldükdə qalıqda 4 alınır. a parametrini ala biləcəyi tam qiymətlərin cəmi. Baxaq da indi buna. Aha, burada deməli böldükdə qalıqda 4 alınırsa, tam qiymətlərin cəmini tapın. 16, gəlin belə bir şey eləyək, belə bir şey. 16 -4-a -a kvadratı ə, böl, qalıqda 4 alınırsa, deməli onda bizim bölənimiz 4-dən böyükdür. Deməli onda yazıram a kvadratı -4 + 16 -4 > 0. Mənfi -a kvadratı -4-a A, +12 > 0-dan hər tərəfi mənfiə vursaq a2 + 4a - 12 = 0. O hansı ədədi vuran da -12, toplayanda müsbət 4. Deməli olacaq a + 6 və a - 2 = 0. 0-a çevirən qiymətləri qeyd edək -6 və müsbət 2. Qeyd edirik bunları. -6-dan solda bir ədəd verək, məsələn bir qiymət verək mənfi -7. Mənfi -7 versəm müsbət, bu aralıqda versəm mənfi, burada müsbət. Bizə lazımdır bu aralıq. -6 ilə -2 aralığında. -6 ilə -2 aralığında gəlin qiymət verək. Mənfi -5 versək, -5 versək, məsalan 16, ə, deməli çıxılsın -5 verəndə olur. 4 vrac - 5 edir 20 - 25 ödəyir. Sonra -4 də versəniz yenə də ödəyəcək. Yenə yoxlamaq lazımdır mütləq. 3 versəsə, o -3 versəsə +12 - 9 yenə ödəyir. Yəni bizim bölənimiz natural olur. Sonra deməli -2 də versəzs, deməli -3, aha, -2 də versəs yenə də ödəyir. 16 + 8 deməli -1 sonra var deməli <laughs> mənfi niçə verilik -2 verdik -1 də versək ödəyir yenə də ödəyir və beləlik müsbət 1 də versəz yenə də şərt ödənəcək. Deməli bunu müsbət 1 də ödədi. Deməli onda bu verilən a-nın qiymətlərinin hamısı ödədi. -5 üstəgəlsin -4 üstəgəlsin -3 üstə gəlsin -2 və üstə gəlsin -1 üstə gəlsin 1. Buların hər biri ödədi və cavab oldu -0.4 A variantı. Sonra baxırıq 17-ci sualımıza. 17-ci sual belədir. A və B natural ədədləri üçün abob(A, B) = 5-ə, A + B = 75 olarsa, A və B ədədlərinin ortaq olmayan sadə vuruqlarının hasilinin ən böyük qiymətini tapın. Gəlin görək bunu necə tapaq. Baxın, abob(A, B) mən A-ya deyirəm 5m bəyə deyirəm 5n və abumuz 5 olduğuna görə belə dedim. İndi a-nın yerinə yazıram 5m + 5n = 75. Hər tərəfi deməli 5-ə bölsəm cav edir 25. İndi məndən nə istəyir? Deyir ədədlərinin ortaq olmayan sadə vuruqlarının hasilinin ən böyük qiymətini tapın deyir. Mən ə, bilirəm ki m ilə e n-in cəmi 25-dir. Neçə versək görəsən ə, sahada ortaq olmayan sahada vuruqların hasilinin ən böyük qiymətini istirməyinə. İndi gəlin burada mən özümdən m ilə nə bir qiymət deyim. Amma belə deyək də ə, bunlar qarışıqlı sahədə də olsunlar. Yəni bu cür düşünmək olar mənə elə gəlir. 25 yox özdə burada 15dir. Aha, o 75-i 5-ə böləndə 15 eləyir. Aha, indi gəlin görək burdan nə verək ki, biz daha rahat bir ədəd ala bilək. Məsələn mən düşünürəm ki, 7 ilə 8 verim, qaşıqlı sadədə də olsunlar da. Bəli, doğru düşündüm. Qaşıqlı sadə ədədlər 7 ilə 8 ardıcıl ədədlər və hasilin ən böyük qiyməti üçün ədədlər mütləq bir-birinə yaxın olmalı və cavab olur 56, yəni E variantı. Sonra baxırıq 18-ci suala. M ədədini n ədədinə bölməsindən alınan qalıq 15-dən böyük. M ədədinin ala biləcəyi ən kiçik qiyməti tapın. Yaddınızda saxlayın. Baxın belə bir şey deyək. E m ədədini e n ədədinə bölürsüz. Qisməti bilmirəm, e, yazıram bir dənə k. Alından qalıq deyir 15-dən böyükdür. Qalıq 15-dən e, böyükdür və mənə nə deyir? E m ədədinin ala biləcəyi ən kiçik qiymət. Baxın, biz adətən fikirləşirik ki, deyir qalıq 15-dən böyükdür, necə götürə bilərik? Ə, məsələn, adat tutaq ki, m ilə böləndə məsələn 3-ü 5-ə böləndə neçə dəfə düşür? 0 dəfə düşür də, düzdür? 0 dəfə. Belə deyək. 0 dəfə düşür. Onda m bu k-nın yerinə 0 yazaram ə, və m-in də ən böyük qiymətini tapmaq üçün, əgər ki ən kiçik qiymətini tapmaq istəyirəmsə, onda m nə deyə bilərəm? M deyərəm ki, məsələn, ıh, qoy olsun onda m-imiz elə 16. Yəni 1 vahid o yana Yəni bu sıfırı dəfəni nəzərə alsaq, deyə bilərik ki, onda deməli qalıq ə, deməli 15-dən böyükdürsə, onda mən elə mə 16 deyə bilərəm. Yəni 15 + 1 = 16 şəklində göstərə bilərəm. Deməli cavabımız oldu 18-də B variantı. Ə, yəni qismətin sıfır olma şərtindən nəzərə almaq lazımdı. Sonra A ədədini B ədədə bölməsə alınan qismət 3-dən, qalıq isə 7-dən böyükdür. 7-dən böyükdür. Bu ədədin ala biləcəyi ən kiçik qiyməti tapın. Baxın, a ədədinin b-yə bölünməsindən alınan qalıq qismət 3-dən kiçikdir. Ən kiçik qiyməti 3-dən kiçikdirsə, qalıq qismət 3-dən kiçikdirsə mən 1 qoyum da bura. Nə olacaq ki? Sonra qalıq isə 7-dən böyükdür. Qalıq 7-dən böyükdirsə minimum qalığı gəlin verək 8. Minimum qalığı 8 verək. Onda onda ə deyir ki, a ədədini ala biləcəyi ən böyük qiyməti tapaq. Gəlin görək hələ bir düzümü düşündüm. A ədədini bir ədəd bölməsin alınmayan qismət 3-dən, alınmayan qismət 3-dəndir. Qalıq isə hə 3-dən böyükdür. 3-dən böyükdürsə bura 4 verim. 4 verim. Qalıq 7-dən böyüksə bura 8 verim, onda bölənə gəlin 9 verək. Çünki qalığımız 8-də axı. Aha, onda a bərabər olur 9 vur 4 üstə gəlsin 8. 36-nın da +8 qalında cavab eləyər 44, yəni D variantı. 19-da D oldu. Sonra baxırıq, deməli 20-ci suala. 20-ci sual belədir. A = 12^4 * 15^5 ədədinin 2-yə bölünməsindən natural bölənlərin sayı ilə 5-ə bölünən natural bölənlərin sayları cəmini tapın. Yadınızda saxlayın ki, ilk növbədə sadə vuruqlara ayırmalısınız. Yəni A = 12-ni yazıram. 4 vur 3 şəklində. Baxın, 12 belə yazaq da. 12-ni yazaq 2-nin kvadratı vur 3 şəklində. Bu isə 12 üstü 4-dür. Ona görə də olacaq 2-nin üstü 2-nin kvadratının üstü 4, o demək 2 üstü 8. Və deməli 3-ün üstü 4 şəklində yaza bilərik bunu. Sonra 3 üstü 4 yazıram, 15-i də yazıram. 3*5 şəklində, yəni 3^5, 5^5. Bunu da bir azca sadələşdirək. Olur 2^8 * 3^9 * 5^5. Mənə nəyi istəyir? 2-yə bölünən natural bölənlərin sayı. Yadınızda saxlayın, nəyin adını çəkirsə, deməli ondan zəhləsi gedir. 2-yə bölən deyirlərə 2^8 3^9 * 5^5. Nəyin adını çəkirsə ona böl. Böldüm, yerdə qaldı 2^7. Matrobləyənlərin sayını tapmaq istəyirəmsə üstə 1 gəlirəm, 8, üstə 1 gəlirəm 10, üstə 1 gəlirəm 6. Yəni a+1 b+1 c+1 qaydasından gəlir. O da eləyir bu 480. Yaxşı, bu oldu 2-yə. Yazıram 2-yə. Sonra indi yazıram 5-ə. 5-ə də dediyinə görə nəyin adını çəkirsə, bizim ədədimiz nə idi? 2 üstü 8 * 3 üstü 9 * 5 üstü 5. Nəyin adını çəkirsə, onun zəhləsi gedir. Bir dənə 5-i aparaq. Yerdə nə qaldı? 2^8 * 3^9 * 5^4. Bununla natural bölənlərin sayını tapanda 9 * 10 * 5 olur. Nə qədər eləyir bu da? Deməli 95 450. 450 eləyir Safet Ərəmovsa. 450, bəli, bəli, 450. Aha, 5-ə bölünənlərin sayı 450-dir, 2-yə bölünənlər də 480. Bularının da cəmini istəyir 450-nin üstünə 480 qalsay cavabımız elə yar 930. Yəni B variantı. 20-də cavabımız oldu B variantı. Bura qədər əziz müəllimlər, indi davamını da digər videoda çəkəcəm. İstəmirəm bir videonun içində çox olsun da bezləcə olur. Siz də rahat tapa biləsiniz deyə ayrı-ayrı çəkirəm mən yaxşısı. İndi bu test 7 idi. İnşallah test 8-i də çəkəcəm.